Salam əzizlərim, necəsiz? Bakıdan gələn gözəl bir sifarişin hazırlıq anlarını sizinlə bölüşmək istəyirəm. Bu dəfə nişan xonçaları üçün xüsusi olaraq 5 fərqli şirniyyat hazırladıq. Şorqoğal, badambura, şəkərbura, ekler və qozlu paxlava. Hazırlıq prosesinə xəmirimizə axlıvından yayaraq başladıq. Hər bir şirniyyatın öz incəliyi, öz zəhməti var. Addım-addım bütün hazırlıqları etdik. Eklerin yağını əritdik, paxlavanın üzərini isə müştərinin istəyinə uyğun olaraq bolluca qozla bəzədik. Hər bir detal bizim üçün çox önəmlidir. Çünki hazırladığımız hər bir şirniyyat sadəcə bir sifariş deyil, gözəl günlərə gedən şirin bir hədiyyədir. Bütün şirniyyatlarımız hazır olduqdan sonra onları səliqə ilə qablaşdırdıq. Üzərlərinə öz loqomuzu da əlavə etdik ki, bizim zəhmətimiz və keyfiyyətimiz hər yerdə tanınsın. Və nəhayət nişan xonçaları bəzənən bu gözəlliklər Bakı yoluna yola salındı. Bizi seçən hər bir kəsə təşəkkür edirik. Bizim üçün xoş günlərinizə şirinlik qatmaq ən gözəl, böyük sevinclərdən biridir.